Xəbər verdiyimiz kimi bu il Azərbaycanda Məhərrəm ayı miladi təqvim ilə avqusta başlayacaq. Qafqaz müsəlmanları idarəsinin əməkdaşı Vüsal Cahangirli bildirib ki, bu il ölkəmizdə Məhərrəm ayının biri miladi təqvim ilə avqustun 21-nə təsadüf edir. Məhərrəmin 10-cu günü, yəni Aşura avqustun 30-nda qeyd olunacaq. Məhərrəm ayından sonra gələn Səfər ayının bitməsi bu il oktyobrun 17-sinə düşür. Beləliklə artıq oktyobrun 18-indən toy və digər şadlıq mərasimlərini keçirmək mümkün olacaq. Qafqaz müsəlmanlar idarəsinin əməkdaşı onu da bildirib ki, bu il Qurban bayramı iyunun 31-inə təsadüf edir. Bundan nəticə çıxarsaq, toyların keçilməsi üçün vaxt ancaq iyun, iyul və avqust ayının ilk həftələri qalır. Qeyd olunan aylarda toyların keçilməsi gözlənilmirmi? Mövzu ilə bağlı son xəbər. Nöqtə. Azərbaycan Nazirlər Kabinetinin mətbuat xidmətinin rəhbəri İbrahim Məmmədov açıqlama verib. Bu gün üçün belə qərar yoxdur. Sabah nə olacaq? Bu virusun yayılma şərtlərindən asılıdır. Göstercilər necə olacaqsa, ona uyğun olaraq Nazirlər Kabineti yanında Operativ Qərargah tərəfindən qərar qəbul olunacaq. Bu xəstəlinin yayılması ilə yoluxma dərəcəsi və miqyasından asılı olan bir şeydir. Kimsə bunu öz arzularına əsasən deyə bilməz. Təbii ki, biz də arzu edirik ki, sabahdan hər şey bitsin və həyat öz normalına qayıtsın. Bunu hər kəs istəyir.